Şöyle qonaqlarımızı dəvət eləyək. İllər uzunu belə deyim də səhnədədir. İllər uzunu gözəl mahnılar müəllifidir. Gözəl-gözəl mahnılar yazır və hitə çevrilir. Gələndə soruşdum ki, Elçin müəllim, zəhmət olmasa yaxınlaşarız. Elçin İmanov. Çox hörmət elədiyiniz. Xoş gördük sizi. Buyurun. Elçin müəllimdən gələndə soruşdum ki, Elçin müəllim, necə təqdim edeyim sizi? Titullarınız var mı? Deyil, sadəcə bəstəkar Elçin İmanov. Biraz təəccüb edin. Bundan böyük şərəf var. Amma doğrudan da sadəcə bəstəkar Elçin İmanov, amma Elçin İmanov adı çox şeydir. Çünki o adın arxasında o qədər gözəl mahnılar, o qədər gözəl ifalar durur ki, məncə elə bu bütün o titulları əvəz eləyə biləcək bir addır. Digər qonağımızı dəvət eləmək istəyirəm. Respublikanın xalq artisti. Biz efirlərdən görürük. İllər uzunu, belə deyim də, efirimizi bəziyən, efirimizin çox gözəl bir xanımı. Respublikanın xalq artisti Şərqiyə xanımı Hüseynova. Hərdən biraz məni qınlayırlar Şərqiyə xanım ki, sən çox istədiyin qonaqları belə ağız dolusu, ürəklə belə, yəni o istər-istəməz o şəxsi münasibət haradasa istər, ha çalışıram ki, onu belə arxa tərəfə qoyum, amma olmur. Mən sizi elə gözəl başa düşürəm Rövşənə xanım, çünki mən də veriliş aparanda indi son zamanlar, şükür Allah'a yolu vermişik cavanlara, siz aparın verilişi, biz də bir balıcı dincələyik elədir, amma mən də sevdiyim adamı, qiymət verdiyim adamı, bax bu cür Digər bir qonağımızı dəvət edəcəm. Əməkdar memardır, memarlıq doktorudur, professordur, çox da zarafatçıl bir insandır, Nəriman Əliyev. Nəriman mənim, buyurun. Buyurun, Nəriman mənim. Xoş gəlmişsiniz. Buyurun, əyləşin. Bizim iki ifaçı qonağımız var. Əvvəlcə birini dəvət eləyək, sonra digərinin ifasını dinləyək. Yəni, proqram boyu ara sıra biz mahnıları dinləyəcəyik. İlqar Xəyalı dəvət eləmək istəyirəm. Xoş gəlmişsiniz, İlqar. Xoş gördük sizi. Əyləşin. Xoş gördük, salamlara. İlqarın ifası olacaq proqramımız boyu. Çalışacaq ki, bir iki ifanı dinləyək sizdən. Xoş gəlmişsiniz, xoş gördük. Və Respublikanın əməkdar artisti Eyüb Yaqubovu dinləsək yerinə düşər bu anda. Bakımızla bağlı, buyurun.
olsam da dünyanın ben her yerinde. Sensiz aşkım hayır, senim benim. Olsam da dünyanın ben her yerinde. Sensiz aşkım hayır, senim benim. Şehrim sen mahlumsan, sözüm sen baki. Benim uzal gören gözüm sen baki. Canım ciğerim sen, özüm sen baki. Sayık keşik şindir nezerim benim. Öz mavi aynamdır hezerim benim. Öz mavi aynamdır hezerim. Günleri zahmetle vurar başa, ben senin koynunda olmuşam yaşa. Günleri zahmetle vurar başa, ben senin koynunda olmuşam yaşa. Hüsnünü gösteren dosta tanışa, öz mavi aynamdır hezerim benim. Hüsnünü gösteren dosta tanışa, öz mavi aynamdır hezerim benim. Gündüzün kimidir gecelerimde, ayak izlerim var küçelerimde. Sensiz aşkım hayır, senim benim. Olsam da dünyanın ben her yerinde. Sensiz aşkım hayır, senim benim. Şiirim sen, mahnımsan, sözüm sen baki. Benim uzal gören gözüm sen baki. Canım ciğerim sen, özüm sen baki. Sayık keşik şindir nezerim benim. Öz mavi aynamdır hezerim benim. Öz mavi aynamdır hezerim benim. Yaranlar. Elçim hep sizin bestenizdi, səhv eləmirəm. Bəli, mən... Çox gözəl. Biraz çox sağ olun Rövşanə xanım, mən çox minnətdarım, bilirəm ki, bu verilişə mənə dəvət eləmişsiniz. Və bu Bakı Bulvarı kompozisiyası, instrumental kompozisiyası. Respublika əməkdar artisti Ənvər Sadıqovun ifasında. Ənvər də gözəl ifaçıdır. Bak, gözəl. Ənvərin də dərəf alqışlar. Dinləyək mi biraz? Dinləyək mi? Gəlin, dinləyək. Elə bir ki, o Bakının o bulvarında, nə bilim, axşam çağı belə çıxırsan, seyirə çıxırsan Bakı bulvarında. Bax, o ab-hava yaranır adamda. Əvvəla necəsiniz? Mikrofonları verək, hə. Axşam bulvarında bu musiqini dinlədikdə adam vals eləmək istəyir. Hə, vals oynamak istəyir. Heç kəs sənin ətrafında olmasın, sən qəşəyən bir vals eləyəsən. Ümumiyyətlə, mən, əgər mənə söz verə... Buyurun, buyurun. Vermiyor. Deməli, mən ümumiyyətlə, doğrudan da Bakını çox sevirəm. Bakıda doğulmuşam, Bakını çox sevirəm. Və mənim üçün Bakının hər bir küçəsi, hər bir dalanı, hər
bir bilirsiniz, hətta bir də görürsən ki, qonaqlar gəlir, deyirlər ki, bura hiç qəşəng deyil, gəlin bunları başqa yollardan aparaq. Mənim üçün o dolambac yolları da çox əzizdir. Bilirsiniz, bir də görürsən ki, mən harasa gedirəm, yolda bir parça kağız görürəm, az qarım qızma deyim ki, sən Allah saxla, mən bu kağızı, balıcı bir şüşəni buradan götürüm ki, bizim şəhərimiz təmiz olsun, gözəlim. Amma kaşanlı sizin kim olaydı Şərqiyə xanım? Maşınla gedirik, gedirlər. Bu bananın nədir bu qabığı? Sürə-sürə buradan uşaq yedi atdı, almanı yedi tolladı. Yəni görmüşük də maşına, baxırsan ki, bahalı bir maşın. Ümumiyyətlə, Röşənə xanım, bu barədə düzdür, çox danışılır. Amma yenə də bir çox insanlar deyirlər ki, nə qədər bu barədə danışarlar. Amma danışmaq lazımdır. Danışaq ki, bir eşitsin. Demək lazımdır ki, bu cəmaat bunu eşitsin, eləməyin də bunu, eləməyin. Deməli, uşaqlarınızı maşında arxada 30 duranda, beləcə balaca salafan kloklar var, çox ucuzdur, 20 qəpiyədir. Onun birini yanınızda saxlayırsınız. Uşaq yiyib qutardı bananı, almanı, nə bilim, konfeti. Həmin kloku belə rahat bir şəkildə salafan kloku verir. Bala, buna tök. Daha pəncərəni açıb belə... Vızıldatma. Rövşənə xanım, mən çox üzr istəyirəm. Üzr istəyirəm, Şərqiyə xanım. Bir də yaralı yerimi istəyirəm, burada toxunum. Burada gözəl keçidlər, gözəl keçidlər tikilib. Onlar niyə istifadə eləmirlər? Bax, yolu keçmək üçün. Deyirlər keçid, ürəkləri sıxılır istidə. Üstündən keçirlər də, başınlara belə-belə eləyir. Mən sizə deyim ki, keçidlərdə bu saat küçələr açıq, eskalatorlar işləyir. Yəni ki, bizim mənim nə demək istəyirəm? O küçəni, yəni qaydasız yerdə keçmək çox böyük bir təhlükədir. İlk növbədə o həmin insan üçün də. Biz hamı, siz də sükanlar. Mən də sükan arxasında olub. Bir də görsən ki, fikirli olursan, kimsə maşının altına girdi. Əyə, baxmırlar. Gedir, özü də maşın bu tərəfdən gəlir, içində bu tərəfə baxır. Ay, bala, burada siqnal gəlir, bu tərəfdən gəlir, maşın o tərəfə baxır. Yəni, bax, belə şeylərdən indi bugün biz danışacaq, təbmalardan. Bir də SMS-lər gəldi, Eyüb üçün çoxlu SMS-lər gəldi ki, Eyüb kimi insanlarla bir dövrdə yaşadığımı çox xoşbəxt sayırıq özümüzü. Eyüb-ü çox sevirəm, çünki mənim Bakılımda. Eyüb-ü çağırdığınız üçün çox sağ olun. Aha, yəni görsün, sabahınız xeyir. Eyüb-ü çox istəyirəm. Ağır əsr Bakılı və mənim ailəmdə köhnə əsr kişiləri xatırladı. SMS-lər göndərin, oxuyacaq hamısını. Deməli belə, qəşən-qəşən bulvarlar salındı. İlqar, sizdən bir balaca söhbət eləyək də. Qəşən belə, yəni, müasirləşdi. Gözəlləşir Bakımız, şəhərimiz. Amma bayaq dediyimiz o negativ məqamlar var da, yəni əmmalar var, əmmalarsız mümkün deyil. Məsələn, Bakı bulvarını gəzəndə, tam dəyişib Bakı bulvarı, bugün çox gözəlləşib. Amma kimin hünəri var ki, o gəlib o güldə bir dənə iynəsin. Qoymurlar, yaxın qoymurlar ki, yəni toxunmaq məsələsi də. Oradan bir 100 dənə adam dökülür ki, o gülə. Bulvarla üzbəüz, bayraqla üzbəüz yaşayan mən, siz İlqara sual verirsiniz. İndi Şərqiyə xanım verir. İlqar, harada tərəfdə yaşayırsınız, harada yaşayırsınız? Mən Pirşağın kəndində yaşayırsınız. Pirşağdan gəlirsiniz. Onda Pirşağdan söhbət eləyəndə sizə Pirşağa da bağlı olacaq. Şərqiyə xanım, Bulvara tez-tez çıxırsınız gəzməyə. Eyüb bəyəqbağını ifa eləyəndə mən çox üzr istəyirəm. Biraz deyəsən çox danışıram, amma bu mənim peşəmdir də, sənətimdir danışmaq. Deməli, bax, o oxuduqca, ifa etdikcə bu mahnı mənim səhər saat 5-də oyanmağım hər gün, eyvanıma çıxmağım, dənizə, düz bayraqla üzbəüz yaşayıram Xanlar küçəsində. Bindir mərtəbəli binadı. Eyyub 5 mərtəbəli binanın 5-ci mərtəbəsində. Nəcə bə qarşınızda, nədir bu, təzədə navastroyka deyəti, hündür mərtəbələ. Yox, mən istəmirəm. Mən navastroykada özümü heç ruslar demiş, niyuyutlu hiss edirəm. Amma öz evim məni çox xoşdur. Yox, deyirəm, nəcə bə qarşınızda tikməyiblər. Yox, tikməyiblər. Pəncərədən görürsən, o bir panikalar bir də görsən şəhərdə yayılır ki, hə, buranı sökəcəklər, bayılı sökəcəklər, orada iri binalar tikiləcək. Mənə elə gəlir ki, bu barədə hələ danışmaq tezdir. Özə şükür Allaha ki, bizim Fövqəladə Nazirliyimiz çox gözəl işləyir. Tikintidə Təhlükəsizlik Agentliyi çox gözəl işləyir. Bax, görürsünüz, şəhərimizdə nə qədər tikilməmiş, bitməmiş evlər var. Misal üçün, proyektlə 18 mərtəbədir, 16 mərtəbədir, amma tikiblər 23 mərtəbə. Mən bunun, bilirsiniz, şahidi olmuşam. Siz tərəflərə deyiblər mi, söküləcək misiniz binada? Xeyr, bizə deməyiblər ki, bizim evlə çıxılır. Asıl ünvanda, ha tərəfdə eşitlər, inşallah gəlir. Bizim Xanlar küçəsi düz bayraqla düz bayraqla. Bizim eyvanımızdan doğum evi görünür. Bizim 16 mərtəbənin yanında yaşayırıq biz. Yəni, demək istəyirəm ki, hələ, mənə elə gəlir ki, bizim evi söksələr, mənim ürəyim partlayar. Ümumiyyətlə, mən bayıldan köçsəm, mənim ürəyim partlayar. Mən ümumiyyətlə bayılı çox. Şərqiyə xanım, bax, çox məraqlı məqama toxunuruq. Elçin mənim, bax, deyir ki, Şərqiyə xanım, ürəyim partlayar.
Görürsün, ama ne kadar evler söküldü. Görün, indi burada heyif ki davet eləmədi kardiyologiya xəstəxanasından. Mənə maraqlıdır. Görün, ne kadar ürəyi xəstəsi, ürəyi partlayan oldu mu? Görün, ne kadar adamına ürəyi partlayıb. Görün, ne kadar ürəyi partlayıb. Ya, bir dənə elçi mənim danışsın, dedim, ama size söz verəcəm. Sizin necədir münasibətiniz? Bax, bu kadar ki evlər söküldü. Parklar salınır yaxşı. Evlər sökülür, məsələn, müəyyən kvadrat metrdən pul verirlər və onları göndərirlər, məsələn, xırdalana, bir şahıya. Bu başqa mövzudur. Bir var estetik nöqteyi nəzərdən, o çox gözəldir. Ama o ki siz deyirsiniz ki ev söküldü, az pul verdiler, bilmirəm. Mənə qarşı belə olsaydı mən necə danışırdım? Neyi yerdiniz məsələn? No, məndə bilirsiniz belədir də, mən nə etiraz edə bilərəm, mən bəstəkarəm. Yəni ki bəlkə də heç nə barışardım, neyə bilərəm ki mən heç nə. Siz bir üsyankar notda bir mahnı yazardınız. Yox valla, mahnı yazmaq belədir ki Şərqiyə xanım, bir şey deyim sizə İlqar Xəyal haqqında. İlqar Xəyal Mikayıl Vəkilovun Sarı Güllər mahnısını ifa edəndə məhz Bakının parklarında olan o güllərə itaat etmişdi və mənim yadımdadır, çox populyar bir mahnı idi, hamı da onu çox qulaq asırdı, gözəlir. Mənim yadımdadır o park. Bizim evin yanında Zabitlər Parkı. İndi bilmirəm, yenə də Zabitlər Parkı da yoxsa yox. Mənim uşaqlığım oralarda keçib. Sirkin böyründə. Sirkin böyründə. Amma bir şey deyim ki, məsəl üçün bu ev sökməklə bağlı o bir söz var da, deyir ki, insanların bir qisminin yəni kədərlənməsinin, yəni nəyisi itirməsinin, o birisi qisminin xoşbaxt olması deməkdir. Evlər söküldü bayılda və mən Eyyuba bayıl mahnısını bəstələdim. Sökülmə Səydi bəstələməyəcək. Yaxşı, belə bir tərəfsiz bir mahnı bəstəliyində. Hansı, kimlər üçün? Yəni, o evsiz qalanlar da, deyək ki. Onlar evsiz qalanlar ki, onlara, yəni ki... Yox, görsün, Şəhər Gəxan, bir illər uzunlu bayılda yaşamışam, mən bayılda yaşamaq istəyirəm. Mən illər uzunlu bayılda yaşamamışam. Biz hərbi şəhərcidə yaşamışam. Mənim atam hərbiçi idi, keçmiş Semaşka xəstəxanasının arxasında. Amma mənim rəfiqəm, mənim kolleqəm, hamımızın çox sevdiyimiz Roza xanım Tağıyeva və Eyyub bəy bayılda yaşayıblar. Deməli, 16 mərtəbə. Mən, Roza mənim ən yaxın bir insandır və biz Roza Xamgildə yığışanda mən fikirləşirdim ki, bilirsiniz, o illərdə bayılda çoxlu ruslar yaşayırdı. Mənim də atam hərbiçi olduğundan biz Sovetlər Birliyinin bütün deməli respublikalarında, xaricdə yaşamışıq və rusların ətrafında yaşamışam. Bilirsiniz, odur ki, bayıla gəldikdə mənə elə gəlirdi ki, mən Rusiyanın hansısa bir köşəsindeyim. Odur ki, bayıl mənə çox doğma bir məkan görünürdü. Və belə bir dilemma mənim qarşımda durandakı harda ev almaq, sonradan deməli ərə gedəndə mən üzr istəyirəm Targovda yaşamışıq, amma elə oldu ki yoldaşım rəhmətə gedəndən sonra bəzi problemlər oldu. Mən fikirləşdim ki mən ancaq bayılda ev alacağım. Ancaq bayılda, çünki bayıl mənə çox doğma bir yerdir. Bilirsiniz? Aydındır. Şey yaxın, davam eləyəcəyik sizlə. Nərman mənim, necə səhvalınız necədir? Bu evləri sökülənlərin yəni bunların belə aqibəti falan bir memar olaraq və yeni bulvarlar salındı. Məsələn, bax bu qış bulvarı çox gözəldir, amma orada bəzi narazılıqlar oldu. İnsanlar da oradan da mən bilirəm ki, səhv etmirəmsə məhkəməyə qədər gedənlər oldu ki, illər uzun şəhərin mərkəzində yaşamışıq. Niyə bu parkı saldılar? Necədir münasibətiniz? Rövşan xanım, siz çox düz deyirsiniz ki, şəhər dəyişir. Ömrünü başa vurmuş binalar sökülür. Axı, hamı şəhərdə yaşamaq istəyir, özü də içərisində. Hamı istəyir, mərkəzdə yaşasın. Ona görə də məcbur olurlar 3 mərtəbəlini, 4 mərtəbəlini söküb yerində 13 mərtəbəli, 14 mərtəbəli. O sökülənin orada ev vermirlər ki, ona elə pul verilir ki, o gedir məcbur olur başqa yox, yerdə. Yox, keçmişdən belə bir qanun var idi ki, harada insan yaşayıb, xanım söyləyən kimi. Orada da yaşamaq. Ondan... Deməli, imkan varsa həmin yerdə, yoxdursa, onun deməli, bir radiusunda, diametrində 1 kilometr ətrafında yalnız onu yerləşdirmək icazə var. 1 kilometr ətrafında, deməli, radiusu 500 metrə uzaqlığında. Yəqin ki, xanım da... Əleyhinə olmaz, nə olar? 500 metr o tərəfdə, 500 metr tərəfdə. 500 metr ətrafında. Aha. Amma görün də ara göndərirlər. Xırdalanda, məsələn, Şuşada. Mən danışıram. Görün reklamımıza az qalır, amma görün. Yaxşı, az qalır reklamımıza. Başlayaq reklama. Dərd olasındadır ki, bu evləri tikənlər indi bu şeylərdən xəbərsizdirlər. Dərd burdadır. Onların xəbəri yoxdur. Amma yaxşı olardı ki, onlar bundan xəbərdar olaydılar.
Bahaber olaydılar. Profesör, axı Ruslar demiş o gradostroitelstvo deyilən bir termin var. Hə? Şəhərin planı var. Layihəsi var. Təbii ki, bir də görürsən, hə, bu ev var. İki gözəl bir bina söküldü bulvarın yerində. 9 mərtəbəli binalar. Birində hərbçilər qabaq yaşayırdı. Birində də bilmirəm ki. Onları çox gözəl yerləşdirdilər. Bulvarı saldılar. Axı onlara 500 metr o yanda ev verə bilməzdilər. Heç cür mümkün xanım, yox. Qanun belədir. Qanun, mən fikirləşmirəm. Amma həmin o binalardan birini də köçürdürdülər. Və məni də tapdılar, çəkdilər meydana. Gəl görüm, fikrin nədir, nətər olar bu? Dedim, burada elə böyük müsibət yoxdur. 500 metr o tərəfdə nə idi, dəniz, Xəzər dənizi? Xeyr, sadəcə bulvar o salınacaqdır deyənə biraz binanı çəkdilər bir 13 metrə o tərəfə. Xatası yoxdur. Əsas məsələ odur ki, uşaqlar, bax mən sizə deyim, qabaq bayılda yaşayan insanlar dəniz qırağına çıxa bilmir. Dəniz qırağına çıxa bilmirlər, reklamlara keçək. İndi qəşəy reklamlara çıxar. Reklamlardan sonra bu məkanda əziz tamaşaçılar. Burada çox gözəl belə polemika gedirdi. Nərman mənim yaxşı belə mühazirə oxudu bizə Bakının adı ilə bağlı. Düz deyirəm də qəşə bilmədiklərimizi bildiyi öyrəndik sizdən professor. Mikrofona zəhmət olmasa. Nərman bir sualım var. Nərman mənim, mənim uşaqlığım deməli 70-ci illərə təsadüf edir. Məhz o illərdə bu Kəmbərəkəntləri Sovetski o tərəflərdə sökülürdü bu köhnə binalar, o bacalı damları olan binalar. Kəmbərəkənt bilirik. Bəli, və onların əvəzində cəmaatı köçürdülər indiki bu günəşli çox gözəl massivlərə, 8-ci kilometr. Yəni onda bax yəni, o praktika vardı. Da köçürtmələr. Bəli, bəli. Amma siz dediniz ki, belə yox idi. Əvvəllər eləncə 500 metr o yana, 500 metr bu yana. Qanun belədir. Aha, qanun. Aydındır. Amma icazə verin, deyim ki, o adamlar ki, Çəmbərəkənddən köçürürdülər, onlara təklif edirlər. İstəyirsiniz ora. O yerlərin həm havası təmizdir, həm mənzillər böyük idi, həm İctimai vəziyyət orada daha yaxşı idi. Yəni, dükanı, bazarı daha yaxşı idi. Məktəbi, ay, sağ olun, məktəbi, bağçası. Işıqları mənim yadım 70-ci illərdə 8-ci kilometr. Çox böyük problemlər vardı enerjinin. Işıqlar tez-tez sönürdü. O vaxtı elə idi. Mənim əzizim. Qaz olmurdu, belə şeydir. Ola bilər də. Günəşinin əlbəmirəm. Belə deyək də, hər gözəlin bir eybi var. Elə ən böyük eybi odur ki, su yoxdur yayın günündə. Susuz nətər olar? Allah ömür versin prezidentimizə, o təzəlikcən suyu çəkdi, düzəltdi də, daha çox oldu. Yəni, əvvəllə yox, siz deyirsiniz ki, orada yaxşı idi infrastruktur, amma bəlli oldu ki, şəraiti yaxşı idi. İndi son dönəmlərdə başladı düzəlmək. Çox sağ olun, ki, siz tapdınız da çatışmayan bir şey, çox sağ olun. Amma bəs o biri şeylər, tükanı, bazarı, məktəbi, bağçası, genişliyi. Aydındır, təşəkkür edirəm, az sonra yenə sizinlə danışalıq. İlqar, Sovetski də böyümüsünüz də, yəni, gözünə Bakının o adda, yuxarı məhəllə. Sovetskilə o vaxtı, deməli, Şors adlanan bir küçə vardı. İndi Bəşir Səfərovla daşıyan bir küçədir. Yəni mən orada böyümüşəm, orada anada olmuşam. İndi təzə bir məscidin üst qapısında. Təzə bir məscid. Müxtədir, doğrudan. Ha, məhəllə uşağı olmuşsun. Məhəllə uşağı ola bilmərim. Mən professorla yaş-yaş. Yox, Sovetskidən iki tin aşağı. Deməli, mən dedim də Sovetski ilə. Amma o ətrafın uşaqları da fərqlənirdilər. Şoğlu eləyirdilər. Məsələn, o var idi də, paybolun üçün uşaqları, nə bilim, Sovetski uşaqları. Yəni, fərqliyəm. Yəni, görürsünüz ki, Azərbaycan estradasının artıq müğənnilərindən biri. Bəli, bizim məhəlləmizdə o qədər istedadlı insanlar. Bəli, biraz aşağıda Əzbəylilər ailəsi yaşayırdı. Yəni, Nurlan Əzbəyli hal-hazırda indi də orada yaşayır. Suyundan da sənətçilər yetişdirir. Ağabala Şərifovski kimi gözəl bir şəxsiyyət, bəstəkar çıxıb oradan. Yaşar Nuri. Allah rəhmət eləsin. Hə, Yaşar Nuri. Yəni, orada çoxlu idmançılar olub. Yəni, pəhlivanın dalanı deyirlər, eləmi? Bəli. Bəli, pəhlivan dalanında, yəni, Azərbaycan adlı sanlı pəhlivanları, dünya çempionları yaşayıb. Sonra Songulun hamamı, biz keçən mövzumuzda danışdıq. Songulun hamamı. Müsibət. Biz keçən dəfə danışdıq. Bilirsiniz, oradan da Sovetski məhəllədən çox, mənim nənəm rəhmətliyin Qədirli küçəsi vardı Sovetskidə.
burada öz mülkü var idi. Bax, mənim qardaşım rəhmətli Ələkbər əmi yadınızdadır da, aktyor, uşaqlarını sevimlisi Ələkbər əmi. Bax, o istedadı demək olar ki, bax, oradan qaynaqlanmışdı onun o istedadı. Balaca bebeydi, o məhlədə çoxu hansısa bir alətdə çalırdılar. Çoxu da dumbulda, düzdür. Balaca bir dumbulu var idi, ritmi tuturdu. Amma çox vaxt deyirlər ki, Şərqi xanım, o dumbulda çalanlar bekarçılıqdan yaxşı oxumayanlar eləyirlər. Balaca uşaq idi, elə balaca bebeydi. Nağara çalan, uşaqlar oxumayanda deyirdi. Təsəvvür edin ki, illər keçəndən sonra Ələkbər Azərbaycanda yeganə bir aktyor idi ki, təbəssüm ordenlə layiq. Ələkbər əmi də oradan, yəni belə, Allah rəhmət eləsin. Margaret Thatcher, Lindgren, Abrasov ordenlərə layiq. O istedadlı aktyor idi. Yəni o da o Sovetski məhləsinin torpağından sonra. Yox, bu nağaradan söhbəti şu dedim, yəni ki, alan uşaqlara deyirdilər ki, Sovetski necə yaranıb bilirik? Yox, onu tarixdən danışmadıq. Tarixdən danışdıq. Heç bilmirəm, nəsə söyləmək istəyirəm. Mən bir şey demək istəyirəm. Mənim atam mənə danışır. Deyir, bunlar universitetin fizika riyaziyyat fakültəsinin tələbəsidir. Deyir, biz universitetdən çıxıb ayaqla Sovetskinə gəlməyə qorxurduq. Çünki oranın din uşaqları bizi tutub dəftərlərimizi əlimizdən alırlar. Bizi hərdən bir də döyürdülər. Bax, belə bir şey də yox. Qızlara məhlədə sataşmaq o mümkün olur. Mən özüm məhlədə böyümüşəm. O mümkün olan şey deyildi. Mənim ləqəbim məhlədə Beethoven idi. Uşaqlar hamısı siqaret çəkirdilər, mal barədə, amsal verirlər. Mən gedirdilər Beethoven, amma icazə vermirdilər. Kimsə kruqa salsın. Bax, belə şeylər var. Belə partiya-partiya bölünürdülər. Məsələn, Montin uşaqları ilə, deyək ki, o dağlı məhəlləsinin uşaqları, Sovetski uşaqları. Bilirsiniz, mən sizə deyim də, bax, bir... o Montin deyir sizə. Montin uşaqları biraz milliyyətcə daha çox idi. Da, orada qeyri-millətlər çox idi. Amma siz dediyiniz qarışıq idi. Amma siz dediyiniz, misal üçün, Sovetski, Kubinka burada, misal üçün, əksəriyyəti təşkil edən Azərbaycanlılar idi. Aha. Yəni ki, bizim yeri cəmaat idi. Ona görə orada daha çox, bax, bizim o Azərbaycan slengləri vardı. Misal üçün, deyirlər ki, bir sekundin içində mən bunu düzəldərəm. Momentalna, subutalna. Bu sözlər hamısı rus dilindən sleng kimi keçib. Orada yaşayan ruslar Azərbaycan dilində tərtəmiz danışırdılar. Fikir verirmişsiniz. Heç yadımdan çıxmaz. Mənim dayımın bir dostu var idi. Adı Valodze idi. Bir gün deməli dayım ona deyir ki, Valodze, smatri, dom şüyüte, domşu. Birdən bu qayıdıb deyir ki, dinlər, ala, nə üçün deyirsən domşuyud Azərbaycan? Deyilən ev tikirlər də. Təsəvvür edirsiniz, rus bir ola. Onlar Azərbaycan dilində çox təmiz qəşəyir qalır. Bakı bulvarımızdan bayaq reklamlara keçirik. Eyüb poeziya həvəskarıdır. Bilirik ki, bu... Eyüb belə... Sən yaxşı yatmamısınız deyəsən. Gecə yuxusuz qalmayın. Belə danışan kimi Eyüb... Bayıldan danışdıq Eyüb, o nostalji hissərlə yaşadı. Eyüb, əhvalınız necədir? O vəfasız çıxıb bayılı. Hə, əhvalınız necədir? Əhvalım, şükür Allah, yaxşıdır. Harada böyümüsünüz? Nərə... Hamı bilir ki, Bayılda. Siz də Bayılda. Bayılda. Bayıl nəyə mən belə yetişdirib əməli başda. Belə oldu ki, bu son zamanlar Bayıldan köşəsi oldu. Söktülər evinizi. Hə, evimizi söktülər, amma Allaha şükür ki, yəni... Yəni verdikləri pula bir ev ala bildiniz, yoxsa üstünü düzəltdiniz? Getmədik. Yəni, elə bir yerdə ki, indi deməli... Haradasınız? Sovetskiyə yaxın tərəfdə. Hündür mərtəbəli binalardır. Hündür mərtəbəli yoldur. Köhnə elə binadır. Mən də bu yeni binaları o qədər çox sevmirəm. Yəni orada söküləndə bir narazılıq falan oldu mu? Qonşular arasında? Qonşular bəli. Əlbəttə ki, köhnə bütün o bayıl adamları istəmirdilər oradan uzağa geçsinlər. Yəni, hər insanın da... Nə qədər kvadrat metrinə sizə pul verdilər? Hə? Eyüb kvadrat metrə nə qədər pul verdilər sizə? 1500 manat. 1500 manata. Neçə kvadrat idi eviniz? Bizdə harasa 70. 70. Aha. Həmin pulu ala bildiniz, yəni ki, belə böyük mənsiz. Təmir dələtdirə bildiniz. Hə, şükür Allah. Hə, şükür Allah. Lap yaxşı. Reklamdan sonra yenə sizinlə söhbət edəcəm. Görək təmiri neçəyə başa gəldi sizə. Bu bəstəsi
sizi dinləməkdən. İyi ki, sona qədər dinləyə bilmirik. Belə sükutla oturaq, bahını geçsin, olmur da. Çox sonra, Rövşən xanım. Çox sonra. Bir şey dedim, bu yaxınlarda mən bizim, bax, bu gözəl bulvarda, İlqar da oxudu, gözəl mahnıdır, Aytənin mahnısıdır, çox gözəl mahnı. Mən deməli səhər orada gəzişirəm. Aha. Xoşlarım səhər tezdən. Deməli belə bir şeyin müşahidə elədim. Cavan uşaqlardı 3 nəfər. Məndən qabaq gedirdilər və gördüm ki, mühafizəçi bunları saxladı. Sən demə bunlar orada qızıl güllər əkilib. 3-4 qızıl gülü demə sındırıblar yerinə. Hə, onları məcbur elədik, aparıb həmən o güllər olan o klumba deyirlər də, dedi gedin qoyun ora yerinə. Yaxşıdır. Bax, onun mən şahidi oldum. Çox iyi. Yəni ki, o güllərə dəymək bilirsiniz, o da bir mədəniyyətdir də. O hamı üçündür. O təkcə sənin üçün deyil axı. Sən onu gedib bazarda almırsan. Doğru. O sizin üçündür, mənim üçün. Necə ki, bu şəhər, necə ki, bizim vətənimiz. Bax, biz gələ düşünəydim, məndən sonra kim gəlir? Mən niyə onu axı yerindən sındırıram? Niyə sındırmalıyam? Gülə yəni baxmaq, iyləmək gözəl bir, amma yığıb qopardım, aparmışam müəllimə. Mən özüm onun şahidi oldum. Verim uşağı, uşaq aparsın məktəbə müəlliminə. Pulum çıxmasın cibimdən. Amma biganəlik məsələsi də var da, elçiməm. Yəni ki, bayaq mən efiri başlayanda söylədim ki, insanlarda bir balaca biganəlik var. Məsələn, deyək ki, bu mənim evimdir, içəri girdim, öz evimdir, özümün vətənimdir. Tutalım, İlqar Xəyalın evinin qabağındakı ağacları kəsilərsə, mən inanmıram ki, Elçin İmanov orada üsyan eləsin. Ki, millət yığışın, tez olun, niyə kəsməlidirlər orada ağacı? Niyə bu mənim məmləkətimdir, mənim vətənimdir? Eləməyəcəklər. İlqar ola bilər özü və qonşuları hardasa üsyan eləsinlər ki, yəni üsyan nə mənada ki, niyə kəsirsən ay başıma dönüm, bu oksigendir, biganəlikdir. Amma başqa ölkələrdə belə deyil. Başqa ölkələrdə inanmıram ki, belə olsun ki, daha çox bağlıdırlar elə bir göz şəhərlərinə. Nə bilim, valla bilirsiniz, hər kəsən gərək. Mən hesab edirəm ki, mənim yadımda da uşaq idim, uşaq olan vaxtım. Dəli, o vaxtı iməcli deyirdilər də, yadınızdadır. Yox, deyil iməcli eləyəm ki. Bax, o Şıxıv tərəf vardı. Əvvəl biz plaja həmişə bu çimərliyə, o Şıx çimərliyinə gedirdik. Orada nə qədər yaşıllıqlar ərkələ, bax, atama iş yerinə aparırlar. Hər məclikdə orada o yaşıllığı hesab elə ki, 70-ci illərdə yaradıblar. Mikrofon, mikrofon, profesor, mikrofon. Yox, mən demədim. Deməli, o bağ salınıb Heydər Əliyevin vaxtında. 300 hektarlıq bağdır. Və planlaşdırılmış da ki, o çimərlikdə olanlar orada istirahət edərlər. Siz çox düz deyirsiniz. Orada çox böyük bağ salınıb və bayaqları bulvardan söhbət getdi. O hindi dəbdə olan bulvar 1930-cu illərdən planlaşdırılıb. Təəssüflər olsun ki, neçə illər keçdi, heç kim yadında döyüldü. Allah ömür versin. Bizim prezidentimiz İlham Əliyev cənabları o bulvarı təzələdi. Əlbəttə, söz-söhbət çıxdı ki, orada gələk boşaldısın, neynəsin. Lakin bu nə qədər vaxtını ötürmüş iş idi. Çox sağ olsun ki, İlham Əliyev cənabları bunu saldı və cəmaat da indi çıxıb orada gəzəcəklər. Aha, bax, bu yaxşı bir şeydir. Park salındı filan, amma o evləri sökülənlər isyan elədilər işlərində ki, niyə biz şəhərin mərkəzində yaşayırdıq, çıxdıq getdiyi xırdalana, nə bilim, Əhmədliyə filana. Amma deyək ki, orada nə qədər bayıldı, üzr istəyirəm, Basində də, bu Füzuli küçəsində 2000 nə qədər adam yaşayardı da, bəlkə səhv eləmirəm, ondan çox olmazdı, eləmi, ya az, ya çox. Amma o 2000 insanın acısından burada görün nə qədər insanlar o, parkda dincəlirlər, istirahət edirlər, uşaqlarını gəzdirirlər. Yəni, yaxşı mənada belə keyif eləyirlər. Amma o 2000 insana da ki, 1500 manatdan indi kvadratı pul verdilər, indi bir təhər yerləşdilər də. Eyüb, necəsiz, əhvalınız necədir? Eyüb çox belə ciddi bir şəkildə. Evinizi təmir elədiniz, orada qalmışdıq. Pulunuz çatdı mı? Evinizi təmir eləməyə. Onu verdim də, indi şükür Allaha ki, məsəl üçün bizim imkanımız oldu, yəni üstünə biraz da pul. Yəni indi siz toylara gedirdiniz, pul qazanırdınız, amma indi qonum qonşu deyil. Hə, elə ki, onu deyirdim də, elə kəslər var ki, çoxlarının imkanı yoxdur ki, üstünə müəyyən qədər də qoyub, yeni ürəkləri istəyən yerdə ev alsınlar. Sizin evini sökülən yerdə hündür mərtəbəli bina tikdilər də, eləmi? Yoxsa? Yox, yox, həmə bizim evimizi söküblər, həmən yerdə indi elə bulvardır, yəni
maşın yoludur, tras. Aha. Tras. Maşın yoludur. Aha. Ama doğrudan da gözəldir, açıqdır, yəni ki, genişdir, bulvar böyük. Görün, nə qədər insana rahatlıq yarandı. Rayonlara gedən insanlar, bulvarda gəzən insanlar üçün. Rahat, yəni ki, indi təmirli evdə oturmuşsunuz. Hə, şükür Allah. Amma necə Elçin sonra sağ olsun o mahnını bəstələdi Bayıl haqqında. Dəyişsə də, gözəlləşsə də, amma ki, həmən o biz ki, uşaqlıqda gördüyümüz, yaşadığımız tinlər, küçələr, əyri dalanlar, onların da öz gözəlliyi var. Onların nostaljisi var içinizdə? Əlbəttə ki, onlar yox oldu və amma ki, indi mahnılarda qalır. Yuxarı hissələrdə, Timçinka deyilən küçə var, Papov deyilən. Bax, orada elə gözəl, yaşıl belə trafiniçkalar deyilən. Elə gözəl yerlər var ki, bilirsiniz mənə haranı xatırladır. Bilmirəm, Karlovarıda olmuşuz. Bax, elə bilirəm ki, mən o yollarla gedəndə, elə bilirəm ki, mən Karlovarıdayım. Bulaqları çatmır. Bircə bulaqları çatmır. Yəni, demək istəyirəm ki, çox gözəl yerlər. Amma yaşıllığımız azdır da, Şərqiyə xanım. Yaşıllığımız çox azdır. Yaşadığım yerdə bizim həyətimizdə də yaşıllıq çox azdır. Amma bax, bayaq Elçin müəllim çox düzgün belə dedi onu ki, mən deyirəm də, mən bir də görsən ki, 12-yə qədər, gecə saat 12-yə qədər, 1-ə qədər nəvəmlə o rolik sürür bulvarda, uşaqlar da çoxdur. Bax, orada yeraltı keçid var. Çox gözəl, o poçtan yandı. Yadında, Eyyub, poçtan yandı, yeraltı keçid eləyiblər. Nədənsə o yeraltı keçid ilk günlər çox təmiz idi, qəşəng idi. Son vaxtlar kim eləyir onu? Uşaqlar orada velosiped sürürlər. Yeraltı keçiddə velosiped sürərlər. Yox. Baxmayaraq ki, orada xüsusi yerlər var ki, orada onlar velosiped sürə bilərlər. Adamın üstünə çıxırlar, təsəvvür edirsiniz. Sonra rolik sürür və mən görəm ki, gecə saat 12-yə qədər, 1-ə qədər o xadimələr o bulvarı demək olar ki, o süpürgələri ilə yalıyırlar. Tər təmiz eləyirlər. Bir də görürsən ki, kimsə tum çıtlayır orada, kimsə uşaqına nəsə verir, o kağız atır. Bax, Şərqiyə xanım, qarşınızda eləsi çıxanda bir dəqiqə bir şey soruşun, bir gənəlikdən danışır, görürsünüz ki, kimsə orada tum çırtlayır. Yaxınlaşıb deyə bilərsin ki, abala, burada tum çırtlama. Mən az qalıram orada davaya çıxma insanlarla, siz nə danışırsınız? Hətta orada kütlüklər oturanda, özlərini düzgün aparmayanda, onlara da mən deyirəm ki, bir az özünüzü abırra aparın, uşaqla gəzirik də burada. Mən uşağın gözünü axı bağlaya bilmirəm. Şərqiyə xanım, onda siz dincəlməyə getmiş ki, davaya gedirsiniz sonra. Mən davaya getmirəm, amma yeri gələndə, görəndə əsəbləşirəm və sözləm. Ancaq davaya üsyana gedirsiniz ki, daha dincəlmədiniz ki, Şərqiyə xanım. Çünki mən öz şəhərimi, öz bulvarımı çox sevirəm. Çox sevirəm. Siz təsəvvür edin. Kaş ki, hər kəs belə düşünəyir. Bax, bilirsiniz, Eyyub oxuyanda, İlqar, kim Bakı, Rəşid Behbudovun Bakı. Cavan Zeynallı. Əzizim Cavan. Onların o Bakı haqqında mahnılarını eşidəndə mənim gözlərim dolur. Mən elə belə bu mahnılara qulaq asa bilmirəm. O dərəcədə mən şəhərimi sevirəm. Şəhərli xanım, mən bir şey də qeyd eləmək istəyirəm ki, biz, siz də sizin nostalji hislərinə danışırız. Axı, ərazidən də başqa bizim axı orada çox gözəl qonşularımız da var. Bax, məsələ odur. Mən, misal üçün, biz Kubinkadan 81-ci ildə köçdük bir az bu Salyan kazarmaların. Yəni, orada çox gözəl qonşularımız var. Sonradan indi, bax, deyirsiniz Əhmədli, mənim Əhmədli odanım, milyon da versələr, mən bu saat mərkəzə gəlmənim. Çox yaxşı qonşularımız var. Başa ki, qonşulardan da çox şey asılıdır. Yaşadığın yerdən da asılıdır. Amma bu saat maşını var da, 5 dəqiqənin içində bir öyrə İlqar desən, Pirşağıdan gəlir. Təmiz hava. Mən Pirşağıya getməyimin səbəbi var da, yəni şəhərdə yaranan problemlərin əlindən qaçmışam. Mən onu bilmirdim. Xaç filan, İlqar, yoxsa? Necə? Xaçlardan qaçdınız, getdiniz? Əlbəttə, yəni burada bilirsiniz, bayaqları siz Eyyuba sual verdiniz ki, Eyyubun evi neçə kvadrat metrə idi və ona nə qədər onun dəyərində pul ödədilər ki, o özünə yeni bir ev ala bildi və əlavə etdiniz ki, toylara gedirsən, maşallah, toylardan qazanırsan. Hədədə, qolum qoşaq adam toya getmək ki? Bəli, Eyyub toylardan qazandığı pulu öz şəxsi və sosial problemlərinə xərcləmək vacibiyyətində. Mənim anam əslən Pirşağıdandı. Odur ki, biz Pirşağı kəndində tez-tez olurduq. Yəni, doğrudan da havası, dənizi çox gözəldir Pirşağı. Və mən bu şəhər tıxaclarından... Şəhərin mərkəzində yaşayıb, evləri sökülənlər, narahat olmayın, Pirşağıda rahat ev ala bilərsiniz. Məsələn, düz Nizami metrosunun qarşısında yaşayanlar sizə...
Məhduddur. Pirşağda məhduddur evlər, indi məhduddur orada. Orada bilirsiniz... Pirşağda məhduddur evlər. Hətta orada məhduddur. Siz Allah gəlməyin ora. Biz sakitliyə geçmək istəmirik. Yox, lazım deyil. Çox sakitlikdir Pirşağda. Sakitliyimizi görməyin. Yox, lazım deyil. Tamaşa, reklamlar çıxar, reklamlardan sonra Eyyubun ifası olacaq. Sonra tamaşaçılara söz verəcəm. Buyurun. İlqarın ifası, özür istəyirəm. Allah xoşbəxt eləsin bütün balalarım. Elçi, mənim bayaq maraqlı bir məqamlara toxunurdu. İndi biraz da problemlərdən danışaq. Deməli, dir evimizin qabağında çox gözəl bir məktəb tikiblər. Mənim uşaqlarım orada o məktəbə məzun olurdu. Hansı nömrəli məktəbdir? Valla yadımda deyil nömrəsi. Deyil, narahat olmayın. Yox, gələ zəng edim, öyrənim, dəqiq bilmirəm. Amma bir şey demək istəyirəm ki, belə bir təmtaraqlı təmir elədilər. İndi də bir park tikirlər. Sözüm onda yox. Amma ki, bir aydan sonra, deməli, təhvil verdilər, onu qəşəng rənglədilər. Bir aydan sonra başladılar zibil yandırmaq. Deməli, o məktəbin orada hasarı oldu qapı-qarı. Elçi bəyəm, niyə gedib demədiniz ki, burada niyə zibil yandırırsınız? Ya, bilirsiniz, valla onu düz deyirsiniz. Bax, uyuradı mən qəbul edirəm. Onu mən qəbul edirəm. Yəqin ki, bu, deməli, vətəndaş mövqeyidir də bunu. Bəlkə bizdə hələlik bu, biraz bu mədəniyyət yoxdur. Gərək, bax, yan keçməyəsən də. Razıyam sizlə ki, bax, bu uyuradı qəbul edirəm. Deməli, siz nədir? Bu zibil atmamaq üçün çox maraqlı. Ancaq bizdə görmüşəm, amma başqa yerdə mən dünyanın çox ölkələrində olmuşam, görməmişəm. Zibil atmamaq üçün xüsusi, belə deyim də, divarlara yazılar var ki, bura zibil atanın, zibil atan, səni görüm, nə bilim, sənin belə-belə-belə olasan zibil atan. Mütləq gələk elə bir şuarlar da, belə dırnaq arası şuarlar olmalıdır ki, bura zibil atma. Liftə minəndə zibil atma. Ay, qurban olum, lift zibil atmaq üçündür. Rövşənə xanım. Və yaxud başqa bir şeylər etmə liftdə. Mağazalarda da ki, mağazalarda kameralar işləyir. Mağazalarda kameralar işləyir. Mənim yaşadığım yerdə 20 sot torpaq sahəsi var və mənim zibil atmaq üçün çox böyük şəraitim var. Zibil atmaq üçün yer çoxdur. Amma mən, deməli, bazardan 30 qəpiyə, deməli, kisələr alıram. O kisələrin içərisində bizdə yığılan, yəni gün ərzində, həftə ərzində yığılan zibilləri o kisələrin içərisində dolduram və qoyuram öz avtomobilimlə və avtomobilimlə gətirirəm, zibilxanalara atıram. Və günlərin bir günündə zibili atmaq yadımdan çıxmışdı və maqazin proqramlarından birini kimsə, hansısa bir qoçaq mən maşının içərisində o zibilləri çəkib, bəli, Facebooka filana qoymuşdu, sosial şəbəqələrə daha doğrusu qoymuşdular. Və mən öz maşımı o şəkillər görəndə içərisində də həmin o kisələrin içində zibili görəndə biraz utandım. Amma digər tərəfdən də bir qürur hiss elədim ki, mən axı bu zibili küçəyə atmıram. Yəni, mən bu zibili kisələrin içində yığıram. Yəni, konkret olaraq, yəni bir vətəndaş kimi, Elçin müəllim tamamilə doğru buyurdu, burada vətəndaş mövqeyi mütləq mənada olmalıdır və bu insanların, necə deyirlər, daxili mədəniyyəti olmalıdır ki, bu insan bunu bayraq atmaq istəyəndə, yəni o vicdan daxildən bir səs ona desin ki, etmə bunu. Fikir verirəm, bizim kənddə yaşayan insanlarımız, istər Pirşaq olsun, Bilgə, biz ona, Zagulba, bütün Türkan, Qala, bax görürəm həyətlərin yanı tərtəmiz, qəşək. Yəni, kəndlərdə yaşayan insanlar öz o sahələrinə, filana küçələrdə çox gözəl baxırlar. Hətta hasarlarının yanında o ot da bitəndə çıxırlar, onları qəşəyini təmizləyirlər. Və bir məqamda, indi təzə evlər tikilir də, bu villalar deyirik ki, nə boy hasarlar eləyirlər. İlahi, bax, hamımız indi olmuşuq da xarici ölkələrdə fikir verirsiniz ki, balaca-balaca belə bu hasarlar eləyirlər, gül əkirlər, ağa çəkirlər. Onlarda şərtidir o. Şərti bir şeydir. Yox, bizdə ilahi, quş quşluğu ilə uça bilmir. Nəyə görə? Hələ bir şüşələrdə də belə-belə şeylər qoyurlar. Bəlkə şir pələng saxlayır, qorur ki. Valla, bu nə deməkdir ki, bax, belə bir şeylər ki, o boyda hasarlar. Sonra da, məsələn, deyirlər ki, burada maşın saxlamaq olmaz yerinə, mütləq gələk təhqirlə ya da söhüşlə ki, burada maşın saxlayanın... Özəl Rövşən xan, bir şey var ki, o mütləq o yazılar orfoqrafik səhvlərlə müşahidə olunur və mən onları mütləq oxuyuram. Maşın saxlayanın əvəzinə yazır, maşın saxlayanın. Belə hərdən də yarı rus kiril əlifbası ilə, yarı, bir dəfə burada piraşki satılır, nəsə, piraşki. Dədən sonra eynin piraşki satılır. Burada doğrudan da söylədiklərimiz ancaq Bakının gözəlliyi nənə. Bunlar gözəllikdir, təsəllidir bizim.
təmiz olsun, səliqəli olsun, yaraşıqlı olsun, insanlar mədəni olsunlar Bakıda. Doğrudan da bax, bir də görürsən ki, yeri gedirsən, hansısa bir iki nəfər söhbət edir, istəyirsən ki, onların söhbətləri də maraqlı olsun. Bilirsiniz, yəni bütün burada söylədiklərimiz, bir də görürsən ki, birini qoyub başqasına keçirik. Amma bütün söylədiklərimiz ondan ötürüdür ki, Bakımız daha da gözəlləşir. Şəqiq xanım, mən bir şey, mən üzr istəyirəm, bir şey də mədəniyyətsizlik ümumiyyətlə hər yerdə var, bütün dünyada. Bizdə deməli, mən böyük tenisin böyük vurğunuyam, yəni böyük tenisi sevirəm. Və bir də Bakıda, Bakıda, siz bilirsiniz ki, möhtəşəm, deməli, Baku Cup. Belə bir yarışlar keçirir. Mən onun deməli həmişə seyircisi oluram. Deməli mən nə gördüm? Bizim insanlar gəlib rahatca oturub baxırlar, seyirlər. Arxada xaricilər oturmuş, ayağını qoyub deməli. Mənim onlarda belə hə bu belimə toxunur da belə. Göz çiyinimə toxunur. Düzdüm, axırda çöndüm, gördüm ki, almandılar. Mən biraz məktəbdə alman dili keçir, almanca buna dedim. Dedim ki, sal ayağını aşağı. Gördüm bu mənə təəccüblə baxır, yaxı bu amma bizlər əgər sən mən başa düşürəm hər şeyi. Biz onu müşahidə edirik televizorda, Wimbledona baxır. Amma bizdə Bakıda mən onu qəbul edə bilmirəm. Kimsə oturub şortu da ayağını qoyur mənim üçün. Xarici ölkədə avtobusda qadın içəri girəndə heç kim yer vermir. Baba, onlarda da belə şeylər var. Yer. Bizdə məsəl bu daha çox deyən dəyərli bir şeydir əslində, mentalitetimizdən gələn əxlaq bizim kişilər ki, sadiqdirlər də. Yox, kişilər yaxşıdırlar, qadını ötürürlər qabağa, sonra da arxasıca. Verin baxım. Aha, əlimdə verəcəm indi dayı. Rövşən xanım, yay mövsümdür məni narahat edən ən böyük dəhşətli bir faciə odur ki, bizim bəli, çimərliklərin daşlarla hasara alınması. Şıxıb çimərliyindən Bakının girəcəyinə qədər. Dəniz xalqındır. Biz Azərbaycanlıyıq. Əgər kəsib təbəqənin imkanı yoxdur 20 manat, 15 manat verib dənizə girsin. Əgər bu dənizi heç kim kəşf eləmir, bu Azərbaycanın özünə məxsus, düzdürmə. Əgər kimlərsə satırsa, obyekt kimi istifadə edilirsə, adi o sadə xalqı da düşünmək lazımdır. Bir də deyirsiniz, yaşıllıq. Yaşıllıqlar bilirsiniz, gecikən yoxa çıxır, səhər gəlirsən ki, yerində obyektdə bir növrəsi qolub. Ay başa düşürüm, nə qədər obyekt olar, nə qədər ticarət obyekt olar. Nərman müəllim də deyir ki, evlər söküləndən 500 metr oyana, bizdə bir yer qalır. Ki, torpaq qalıb ki, kimisə yanında verməyə, hamısı ticarət obyektidir də. Sadəcə olaraq biz bunları görürük. Yaxşı ki, AYNS-in bu verilişi var, haqqı deyə bilirik. Ona görə də sağ olun ki, həmişə bizə şərait yaradasınız, haqqı deməyə var olun. Sağ olun. Mən saxlayıram, qısa danışın. Mən alimlə razıyam, həqiqətən də elədir. Siz deyirsiniz ki, biganəlik. Əgər bir binanın yanında ağaclar kəsilib qırılırsa, bütün bina qalxır ayağa. İcra hakimiyyətindən kağızlar gətirilir, bəli, orada təsdiq olunur ki, nəsə kimsə nəsə istəyir tiksin və bunun qarşısını necə almaq olar? Bilinmir həm də necədir. Şəxsən mənim yaşadığım ərazidə də Yasamal rayonunda ağaclar kəsilirdi. Bütün bina qalxmışdı ayağa ki, bu ağaclar necə kəsilir. Yəni hər yerdə maraqlandıq, öyrəndik, heç kim bilmədi. O bunun üstünə atdı, bu onun üstünə atdı. Bilinmədi ki, bu ağacı kim kəsdi. Özdə biz necə kəsib qaçdılar. Yox, elə günün günorta çağı idi, mən işə gedən vaxt idi. Kəsdilərdi, qoyub maşının arxasına qaçırdılar. Yəni ki, ağacın dibinə nəsə tökürlər kəssən. O ağac quruyur, sonra onu kəsirlər. Belə hallarda olur. Bilməyənlər də bildi, Şərqiyə xanım onu dedi, indi gələn dəfədən olan qalan ağacları. Şərqiyə xanım, bizim evin yanında, evin yanında, deməli, moyka tikdilər, ağacları kəsdilər. Mən ona heç cürə yana etiraz eləyə bilmir. Amma bir dənə etiraz eləyə bilir, mən maşınımı o moykada yumuram. Aha, itirdilər, bax. Özünə görə bir etirazdır. Amma nə yaxşı etirazdır. Başqaları özlərə, mən yumuram. Yəni ki, mən orada yumayacam, mən ona pul verməyəcəm. Onun icazəsi var, ona icazə, mən onu nə bilirəm ki? Biz ancaq ictimai qınaqdır. Mədəni insandır qanunlara. Baş əyən insan. Bilirsiniz, ümumiyyətlə, mənim əgər həyat yanı sahəmdə hansı bir qocaman ağacı olmuş olsa və mən məcbur olsam ki, orada ev tikməliyəm, mən elə bir orada konstruksiya yaradaram ki, o ağac mənim evimin içindən geçsin. Mən sizə səmimi qəlbdən deyirəm, valla, mən şahidi olmuşam ki, 100 illik, 150 illik tut ağaclarını, əncir ağaclarını kəsib yerində özü üçün daxma tikən insanlar var. Dəhşətdir. Yəni bizim elə həyatımızın içində belə hadisələr olub. Yəni bizim uşaqlıqda qolunda, qanadında böyüdüyümüz o ağacları kəsib onun yerində ev tikiblər. Və ümumiyyətlə mən yenə deyirəm, məndən olmuş olsa mən elə bir konstruksiya yaradaram
ötürü belə bir düşünürəm ki, o ağac qoy ki, mənim evim içi ilə geçsin. Aha, gözəl. Yəni, maraqlı ideyadır. Çox maraqlı ideyadır. Maraqlı ideyadır. Çoxumuz da, Nərman mənim, yəqin ki, təsdiqləyərsiniz. Rusiyada olmuşsunuz da, çox olmuşsunuz yəqin ki, vaxtı ikim. Bəli. Yadınıza salın. O deyirik ki, səhər-səhər paxmilasiya eləyirlər. Ürəkləri yanır, ağızları yanır, gedirlər. Su içə-içə əlində əhəng gəlir, o ağacları ağardır. Bütün qonşular çıxırlar, o skamyaları təmir eləyirlər. Yıxıla-yıxıla, valaylaya-valaylaya. Amma bunu eləyir. Bizimkilər biri çıxsa onu eləsə, ələ salarlar. Ələ salacaqlar. Bu digərləyimiz budur da. Siz bilirsiniz ki, Pirşahı biraz qumsallıq zonadır da. Yəni, orada ağaclara qulluq etmək bir çətin məsələdir. Siz inanırsınız, mən hər bir ağacı üçün mübarizə aparıram. Nə yaxşı, bax, hər kəs belə mübarizə aparsa. Bir alma ağacı üçün, mən bir dənə alma ağacım var, üstündə bəli, Antonovka alması var. Ağaclardan danışaq, öz həyətində əlbəttə ki. Mən o ağac üçün mübarizə aparıram. Özünüzünki də, amma elçi mənim həyətindəki ağaca görə mübarizə aparacaqsınız, İlqar, yox. Yəni ki, o ağacın... Maşını da yomaz orada, İlqar vətəndaş mövqeyi var. Və misal üçün orada məndə gavalı ağacı var, çox böyük gavalları var onun üstündə. Özünüz ki, də uşaqlarımız gəyəcək, əlbəttə bunu saxlamalısınız. Bəli, yəni o ağac üçün mübarizə, ona necə qulluq edirəm. Yəni özümə etmədiyim qulluğu, inşallah professor gedərsiz bizə, sizə samavar qoyaram o gavalının altında. Özünüz ki, də amma onu Şərqə xanımın həyətindəki ağaca görsünüz, rəviz yanmaz. Görsəz ki, orada kəsirlər, onu heç belə laqeydcəsinə sürüb gedərsiniz. Yox, ona görə artıq gələk elədir, əlbəttə, amma yəni küçələrə çıxıb Taksimdəki vəziyyəti yaratmaq. Yox, təbii ki, yox, amma biz demirik yox ki, onu yaradı, amma sadəcə olaraq artıq siyasi motivlər. Yox, o siyasiləşdirdilər, əslində biz o məsələlərə toxunmuruq. Dinç etirazdan söhbət gedir. Bax, məsəl üçün, mən maşınımı yumuram. Girirəm tükana, mən məsəl üçün siqaret çəkmirəm. Və hesab edirəm ki, ictimai yerdə siqaret çəkmək bir qınaq mənbəyinə çevrilməlidir. Mən görəndə ki, o tükanda satıcı siqaret çəkir, mən o tükandan çıxıram. Buna baykot deyirlər də. Bu dinç etirazdır, o baykot başqa şeydir. Baykot mən əgər bu saat sosial şəbəkədə başlasam ki, bütün öz dostlarıma ki, filan mağazaya gəl, mən onu eləmirəm. Mən şəxsən özüm buna etiraz əlaməti olaraq bu etirazınızı belə formada. Məndə belə bir xüsusiyyət var. Misal üçün, mənim hansısa dükanda nəsə bir xoşuma gəlməyən bir amil olmuş olsa, mən ümumiyyətlə özümə söz verirəm ki, mən bir də o dükana girmirəm. Başqa ağac yoxdur da, yəni ki, təbii ki. Bir də hündür mərtəbəli binalarla bağlı. Bax, siz memarsınız da, yəni bu memarlarla təbii ki, niyə yazıq canınız? Profesorsuz, niyə yazıq canınız? Bax, bu hündür mərtəbəli binalar o qədər ağız-ağıza tikilir ki, bax, bunu da belə bir abırçılıq deyir. Mən bildiyim qədəri, binanın uzunluğu qədər məsafə olmalıdır ki, havalansın, ən azı. Amma indi bir-birin ağzında, hələ bir alırlar, daya başınıza derim, almayın da o binaları. Gecə işığı yandırdı, çox rahat bir şəkildə görürsən qonşunun nə işlə məşğuldur, nəyiniyir, rahat bir şəkildə. Yəni ki, ay hörmətli professor, bu məsləhətli filan, soruşmaq lazımdır, bunun pəncərəsi, mətbəxi ilə bunun yataq otağı və yaxud da vanna otağı üst-üstə düşür. Rövşənə xanım, bu günə sən məndən soruşmayıblar və söz verirəm. Kim məndən soruşsa, mən qayda qanunu başa salaram. Yəni olmaz da belə, bu düzgün deyil. Əlbəttə olmaz, əlbəttə olmaz. Amma cibində... İndi gəlirəm, xanım gəlirsə, danışın. Cibində olan, pulu olan ki var, o bu şeylərdən xəbərsizdir və onu düşündürür təkcə burdan alacağı qazanç. Yəni, o binanın... Yox, cəmaat da alır, yaxşı. Niyə alırlar ki? Qoy, verin bir dənə tamaşaçıya sözü. Elçi müəllim deyən kimi, gərək əsli həqiqətdə onu almasınlar ki, müflisləşsin. Almasınlar, təşəkkür edirəm, buyurun. 9-cu mikrayona gəlin, qızım. Onda baxacaq, bizim böyrümüzdə bağ vardı. Onu bir gecə durduq ki, bütün meyvasını, ağaclarını çıxardıblar. Yerində deyil, zad evi tikirik, nədir, mərasim evi tikirik. Zorbalasınız ki, yığıldıq, qonşu qoymadıq. Binəqədir ayonudur, bu ailə? Bəli, bəli. Binəqədir, mənim özümün iki sot yerim var, torpağım. Necə
bağıydı Allah bilirdi. Gece yattım seher kalktım ki bağda bir alamet ağaç kalmamışsın çıkartma. Ne dediler bəs? Ne deyəcəklər? Deyir ki buranı yol eləyirik bizimdir. Yol elədilər mi? Bəli yol elədik. Yol elədi. Nəyə pisdir ki yaxşıdır da yolunuz olacaq gedib gələcəksiniz. Orada bina tikdilər sənə qurban. Aha. Oranın həyətini genətdilər özlərinə götürdülər. Mən bağımı da özdə bağına cəmat üçün yol elədilər. Təşəkkür edirəm çox sağ olun. Təşəkkür edirəm. Yox vaxtımız yekunlaşır yavaş yavaş. Az qalır. Birazdan Eyubun çox gözəl bir ifasını eşidəcəyik. Yəni maraqlı söhbətimiz gedir, yekunlaşdırır. Baş sponsorumuz Bağdan Kompotları, Xalq Təbabətinin siması Nərgiz Klinikası, evimizin əşyaları Quicks brendidir ki, Quicks-i biz çox sevirik. Hə, yavaş yavaş yekunlaşdırırıq. Eyub nəsə demək istəyirdiniz nəhayət ki? Buyurun. Siz nə deyim? Mən nə demək istəyirəm? Ümumiyyətlə bu barədə yaxşı söhbət oldu bugün. Yaxşı söhbət oldu, amma bu həmişə dərd bilirsiniz nədir? Dərd oldu ki, elə bu söhbət olaraq da qalır. Nə qədər danışırlar bu barədə, amma məsələlər həll olunmur. Həll olunmur. Hər halda biz bir sos təbili çalırıq. Hər halda əlbəttə ki, yaxşıdır, amma ki, bilirsiniz necədir? O deyir sizi bu onun boynuna atır, bu bunun boynuna atır falan. Yəni ki ana indi bunu yaxşı ama köşe yaxşı ki yenə də bu işlə məşğul olan insanlar var. Onlar üçün də çətindir. Bilirsiniz, onlar üçün də çətindir. Amma yenə də bu işlərin qarşısında çətindir. Ona görə ki bizdən də çox şey asılıdır. Bəli, bizdən də çox şey asılıdır. Biz onlara kömək eləməliyik. Təkcə bu gündən də gülək bu problemlər. Hətta Füzuli dövründə də 400 il bundan əvvəl də Füzuli deyirdi ki, dərd çox, həmdərd yox. Elə belə bir vəziyyət. Hər halda bugün biz bir yerdə həmdərd olduq, hər halda dərdləşdik, söhbətləşdik, fikrimizi dedik. Hər halda efir, kütləvi informasiya vasitəsi çox böyük bir qüvvədir. Biz fikrimizi deyirik və sözsüz ki, aidiyyatı orqanlar mütləq və mütləq düşünürəm ki, reaksiya verirlər. Öz münasibətlərini bildirir dəfələrlə bizim proqramımızda təhsil, səhiyyə, uşaq bağçası bununla bağlı problemləri tamaşaçılar bilirlər. İşıqlandırmışıq və çox da gözəl reaksiyalar olub, çox da gözəl münasibətlər olub. Mən təşəkkür edirəm hər birinizə və çox sağ olun. Elçiməm, sizə təşəkkür edirəm. İlk dəfə idi biz bu yəni verilişdə görüşürdük. Bəli, çox sağ olun Rövşən xanım. Başqa televiziyalarda biz sizinlə çox görüşmüşük. Təşəkkür edirəm. İlqar, sizə çox sağ olun. Təşəkkürlər. Nərman mənim, çox sağ olun. Maraqlı söhbət elədiniz bugünləri. Qoydum biraz. Şərgəxəm, çox sağ olun. Və sözsüz ki, sonda Respublika Əməkdar Artisi Eyüb Yaqubun gözəl ifası və Elçin müəllimin dəstəsi olacaq. O xüsusi vurğulamaq istəyirəm ki, biz onu Eyyubla, deməli Vahid müəllimin, Vahid əzizin sözlərinə bəstələmişəm onu. Bax, Bakının bugünkü günə. Bax, bugün bununki gözəlliyinə. Nə problem varsa onu insanlar yaradır. Bakı həmişə gözəl. Boyaq arxada və gözəl. Bulvarımıza, dənizimizə əsr olunmuş. Bakımızı sevək, Bakımızı qoruyaq. Çünki bu Bakı bizimdir, bizim şəhərimizdir. Görüşərik və dinləyirik. Onlar ümit körpüsü, onlar xuda fərindi, başım mənim canım.